Hey, yo. Hey, yo. Snap record. Snap record. Nagan. Nagan. 2014. Nigga. Hey, yo. Hey, yo. Hey. Kimde underground'da nömre bir, kimde underground'da nömre bir. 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 Bizim senet çiklex, fikirler iğneli kirpi o. Oturdun dur, durdun kaç oğul, bir de gördün girdi o. Underground street, mainstream bir snaps yeletsin ringi sen. Hele ki KK stringi bitch, bak tanı gör burada kim kimdi. Belə ki kingdi, a dök tərəfi, mört hədəfi, tər tökkədə hə beynə. King kirdi, ilkin bankirdi, R&B verilmir kreditə. Faust usta, çoxdan usta, qussa, yala bala ol usta. Facebookda, ağzının qatığını dağıdanın yerini bilmir James Cook'da. Yedin, yemedin, xiyardı, bu trek mənə viyardı. Verilib mənə ixtiyarın, dur, bəlkə mədə viyardı. Yedin, yemedin, xiyardı, bu trek mənə viyardı. Verilib mənə ixtiyarın, dur, bəlkə mədə viyardı. Birdən tutsa tərs damarım, əs hamarı, kəllə köptür qabarım. Öptür qabları bu xörəydən, hər kəsə bir dolu qab pay aparın. Eliyər ram, reski, yox olar, çın olar, yuxular, bürüyər, qoxular, boğular. İdən təzə doğulan, özünü qorxudar, içəri soxulan dəvətnaməsiz. Az rapin toydu siz dəvətnaməsiz. Ta yazmayın bizə diz, rast gəlməsin üzə diz. Bu bizim üçün sürpriz, sənə xoşdursa bitch please. Hey axın, bura baxın, zövqünüzü buraxın, bizə yaxın. Yedin, yemedin, xiyardı, bu trek mənə viyardı. Verilib mənə ixtiyarın, dur, bəlkə mədə viyardı. Yedin, yemedin, xiyardı, bu trek mənə viyardı. Verilib mənə ixtiyarın, dur, bəlkə mədə viyardı. Kimdə underground'da nömrə bir, kimdə underground'da nömrə bir. Kimdə underground'da nömrə bir, kimdə underground'da nömrə